artık bir neçə gündür ki, erməni təxribatçı diversant qruplaşmasının mövqelərimizin intensiv atışa tutması nəticəsində ölkəmiz xeyli sayda şəhid verdi. Yaranmış vəziyyət Azərbaycan cəmiyyətinin müharibəyə hazırlıq durumunun hansı səviyyədə olduğunu gündəmə gətirdi. Bəs görəsən, cəmiyyətimiz müharibəyə hazırdırmı? Azad xəbər olaraq şəhər əhalisinin məsələyə münasibətini öyrənməyə çalışacaq. Siz Azərbaycan cəmiyyəti bu gün müharibəyə hazırdırmı? Necə fikirləşirsiniz? Bəli, məncə tam hazırdır. Mən şəxsən özüm olaraq müharibə nə vaxt baş versə, həmişə hazırıq vətənə qulluq etməyə. İndi o şəhidlərimiz də ölüb, hamıya Allah rəhmət eləsin. Vətən uğrunda ölüblər, öz analarını, bacılarını qoruyaraq ölüblər. Biz də həmçinin vətən də ikinci anadır. Ölməyə vətən uğrunda həmişə hazırıq. Belə baxanda Azərbaycan cəmiyyəti müharibəyə hazırdır, amma qarşımızdakı orada elə bir güclü ordudur, Ermənistan ordusudur. Ona görə bir hazır olmağa da belə bir ehtiyacımız yoxdur. İşçi ordu ilə də onların ordusunun öhdəsindən gəlir. Amma cəmiyyətdə belə bir şey var ki, bu şəhidlər getdikcə nə qədər güclü olsaq da onlardan şəhidlər getdikcə bizdən də şəhidlər gedəcək. Bu da hər ailə başına düşən üzüntüyə səbəb olacaq. Sonra deməli torpaq da əzizdir, övlad da əzizdir, vətən də əzizdir, hər şey əzizdir. Amma nəyəsə görə nəyəsə itirmək də adam istəmir. Ona görə dünya bir dəqiqə elə bir formadadır ki, dillə hər bir şey həll eləmək olar. Danışıqlar yolunda hər bir şey həll oluna bilər. Məncə danışıqlar yolunda olsa daha gözəl olar. Bu müasir zamanda əgər biz müstəqilləşmək istəyiriksə, əgər biz nəyisə əldə eləmək istəyiriksə, harasa gedib çıxmaq istəyiriksə, biz silahdan istifadə eləməlidir, beynimizin gücündən istifadə eləməliyik, danışıqlar aparmalıyıq. Hesab edirəm ki, Azərbaycan cəmiyyəti müharibəyə hazırdır. Bunun üçün Azərbaycan ordusunun hazırlığı da var, hesab edirəm. Kifayət qədər ordu da var, texnika da var. Və buna münasibətlə keçmişdə olan, 20 il bundan qabaq olan düşmənə qarşı konkret kin və ona qarşı olan nifrət də var. Bundan başqa mənəvi hazırlıq da var. Hesab edirəm ki, buna sübut qismində adi səslənən şüarları götürmək olar. Ya biz təslim olmalıyıq, ya müharibə eləyib udmalıyıq. Bunun ayrı yolu yoxdur. Sülh yolundan bu məqamlar bitməsə, aydındır ki, bunun axırı müharibədir. Mən də bir vətəndaş kimi və hüquqşünas kimi fikrimi bildirə bilərəm ki, mən gördüyüm budur ki, Azərbaycan cəmiyyəti də, ordusu da, vətəndaşı da, tarixi də, zamanı da, məkanı da müharibə bu gün hazır. Bəli, müharibə olsa biz hamımız hazır olmalıyıq, torpaqlarımızı azad eləməliyik, bəsdir bu işğala məruz qaldığımız. Mən məsləhət görürəm ki, bütün gənclər torpaqlarımız uğrunda döyüşə getsinlər. Mən də onlarla bərabər getməyə hazıram. Sizcə bu gün Azərbaycan gəncliyində vətənpərvərlik hissləri qənaət bəxşdirmir? Bəli, var. Gənclərimiz hamısı bir sözlə hamısı deyir ki, müharibə əgər Ali Baş Komandanımız əmir verərsə, hamımız müharibəyə getməyə hazırıq. Çünki bu işğaldan azad eləyə torpaqlarımızı. Nə qədər işğalda qalacaq torpaqlarımız? Ana kimi heç müharibə istəməzdim də, bütün analar da məncə heç istəməz müharibəni. Müharibəyə də hazırıq.